Nə taleyi yazansan, nə bəxt paylayan. Dilim bar vermir ki, qınayım səni. Oğul, elə gərək şəhid olaydın. Şəhid olaydın ki, tanıyım səni. Harda böyümüsən, heç bilməmişik. Yanmadık dərdinə, azarına biz. Öləndə qiymətli olur adamlar. İndi can deyirik məzarına biz. Nə ölümdən qaçmaq olur, nə dərddən. Alnına yazılan qismət olanda. Bəlkə də yanından keçmişəm bir vaxt. Telin bir tumara həsrət olanda. Bəlkə üşümüsən, qəribsəmisən. Dərdinə sərinə yanan olmayıb. Bəlkə qız sevmisən, talihsiz bala. Elçi göndərməyə anan olmayıb. Hər gün can deyir öz balasına. Yetimi sevirik, iqid olanda. Bəlkə xoşbəxt olur son nəfəsində. Detdom uşaqları şəhid olanda.